Azərbaycan Texnologiya Universitetində bakalavr səviyyəsində dizayn ixtisası iki sahə üzrə fəaliyyət göstərir. Sənaye dizaynı və geyim dizaynı. Sənaye dizaynı, emal sənayesinin məhsulları və qablaşdırma dizaynı. Geyim dizaynı, müxtəlif təyinatlı geyim məmulatlarının və geyim aksesuarları, çantalar, potmanatlar, zərgərlik məmulatları və s. dizaynı. Bu təhsil proqramı üzrə təhsil almış məzunlar bu əsas beşə kompetensiyaları əldə edirlər. Dizaynın ümumi prinsipləri və metodlarını yiyələnirlər. Peşə sayəsinin dizayner ardıcılığı prinsiplərinə uyğun praktiki bacarıqlar əldə edirlər. Kompüter texnologiyası və proqramları vasitəsilə dizayn layihələndirmə bacarıqları qazanırlar. Müasir idarəetmə sistemlərinə və ergonomikanın əsaslarına yiyələnirlər. Rəsim, rəngkarlıq və peşə təlimi müəllimlik qabiliyyətləri əldə edirlər. Dizaynerlər müxtəlif məhsul istehsalı ilə məşğul olan müəssisələrdə, modalar evlərində, modelyer, rəssam, xalçacılıq istehsalı müəssisələrində, emalatxanalarında, tərtibçi modelyer, reklam fəaliyyətində və digər xalq istehlakı malları istehsal edən müəssisələrdə işləyə bilərlər. Bundan başqa bələdiyyə, fərdi və xüsusi müəssisələrdə sahibkarlıq biznesi fəaliyyəti ilə məşğul ola bilərlər. Ali təhsilli mütəxəssis olan dizaynerlər həmçinin dövlət qulluğu fəaliyyəti də göstərə bilərlər. Ümumi təhsil və peşə təhsili məktəblərində müəllim kimi rəsim, rəngkarlıq, peşə təlimi və texnologiya fənləri üzrə işləyə bilərlər.